Səhnəmizin şaxta babası öz həqiqi üzünü sirləri ilə birlikdə onun sirrində açdı. Yəni bu sirri açmağa ehtiyac yox imiş. Sizin neçə üzünüz var? Mən bu ömrüm elə belə yaşadım. Öz sirləri ilə üzləşən Allahverdi Yolçuyev verilişi niyə tərk etmək istədi? Durum çıxım yeri. O, hansı sirrini eşitdikdə dəhşətə gəldi. Bunu 2-3 adam bilə ya bilməyər. Bütün bunlar onun sirrində.